Birleşmiş Ştatlar BMT Təhlükəsizlik Şurasının Qəzzada atəşkəslə bağlı qətnaməsinə veto qoyub. Bunun müqabilində Birleşmiş Ştatlar bütün girovların azad edilməsi də daxil olmaqla yeni qətnamənin mətnini təklif edib. BMT-nin Ümumdünya Ərzaq Proqramı isə yardımların təhlükəsiz paylanılması üçün şərait yaradana qədər Qəzza zolağının şimalında təchizatı dayandırıldığını bəyan edib. Qəzzada atəşkəslə bağlı Ərəb ölkələri tərəfindən hazırlanan qətnamə BMT Təhlükəsizlik Şurasına üzv olan 15 ölkədən 13-ünün dəstəyini qazanıb. Amerika Birləşmiş Ştatları qətnaməyə veto qoyub. Böyük Britaniya isə bir tərəf qalıb. Qeyd edək ki, bununla Birləşmiş Ştatlar BMT Təhlükəsizlik Şurasının Qəzzada təcili humanitar atəşkəs tələb edən qətnaməsinə artıq 3-cü dəfə veto qoyub. Washington bu addımını qətnamənin bu variantda qəbul edilməsi ilə Yaxın Şərq üzrə davam edən danışıqlara müdaxilə ediləcəyi ilə əsaslandırıb. Lakin Amerikalı diplomatlar bütün İsrailli girovların azad edilməsi müqabilində müvəqqəti atəşkəs tələb edən yeni qətnamə layihəsi hazırlayıblar. Qətnamədə həmçinin Qəzzaya humanitar yardımın çatdırılmasına qoyulan məhdudiyyətlərin aradan qaldırılması da nəzərdə tutulur. Lakin onun səs verməyə çıxarılıb çıxarılmayacağı hələlik məlum deyil. İsrailin blokadası altında qalan Qəzza zolağında isə aclıq səbəbindən 700 mindən çox insan ölüm təhlükəsi ilə üzləşib. Anklavın şimalında humanitar vəziyyətlə bağlı BMT-nin Ümumdünya Ərzaq Proqramının nümayəndələri həyəcan təbili çalırlar. Onlar Qəzza zolağının şimalına getmək mümkün olmadığını bildirirlər. Təşkilat bölgəyə yardımların çatdırılmasını dayandırıb. Çünki ərzaqların təhlükəsiz paylanması üçün heç bir şərait yoxdur. Təşkilatın əməkdaşları ərzaq və un olan yük maşınlarının talandığını, gərginliyin və zorakılığın artdığını bildirirlər. UNICEF və Ümumdünya Ərzaq Proqramının son məlumatlara əsaslanan araşdırmalarına görə anklavın şimalında 2 yaşından kiçik hər 6 uşaqdan biri kəskin qida çatışmazlığından əziyyət çəkir.